Bal insan orqanizmi üçün çox faydalı dərman hesab olunur. Qədimlərdən bütün xəstəliklərin aradan qaldırılması üçün baldan istifadə olunub. İnsanlar kimyəvi maddələrdən istifadə etməzdən əvvəl çox uğurla müxtəlif təbii bitkilərdən və baldan hazırlanan qarışıqların sayəsində yaranmış xəstəliyin aradan qaldırılmasına nail olublar. Bal Allahın bəşər övladına bir lütfüdür. Təbii bal tapıb ondan istifadə qaydalarını öyrənmək həm özünüzün, həm də ailə üzvlərinizin xəstəliklərinin qarşısını ala bilər. Bal üzdəki sıxaq və digər yaraların tez sağalmasını təmin edir. Soyuqdəymə xəstəliyinin sağalmasında əvəzolunmaz antioksid kimi tanınır. Bal insana bütün maddələrdən çox enerji verir. Qozla qarışdırılaraq yeyilməsi cinsi problemlərin də aradan qalxmasına səbəb olur. Boğaz ağrılarını azaldır. Öskürmənin və qıcıqlanmanın qarşısını alır. Mədənin nasazlığını aradan qaldırır və ürəkbulanmasının qarşısını alır. Dildinizə sürtdüyünüz